Azərbaycan ordusunun tarix yazdığı savaşla başlayırıq xüsusi buraxılışımıza dəyərli izləyicilərimiz. Bəli, az öncə Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyev Fəxri Xiyabanından məhz Azərbaycan xalqına Şuşa işğaldan azad edildi. Şuşa Azərbaycanındır deyə bir səsləniş etdi və həqiqətən də bu ili 30 ildir ki biz və xüsusilə mən qeyd edərdim ki bunu Şuşalılar səbirsizliklə gözləyirdi və bütün Azərbaycan xalqının gözü aydın olsun. Şuşa bizimdir, Şuşa Azərbaycandır. Bəli. Və təbii ki Azərbaycan ordusu nəyə qadir olduğunu, gücünün hansı səviyyədə olduğunu məhz düşmənə sübut etməkdə davam edir və bunun bariz nümunəsi də bugün Şuşanın işğaldan azad edilməsi oldu. Qürurluyuq, sevincliyik hər birimiz. Təbii ki, qazanılan qələbələrimiz çətin olmur. Qazanılan qələbələrimiz asan dəldə olunmur və buna görə Ali Başkomandana minnətdarlığımızı bildiririk. Yaşa var ol Ali Başkomandan, yaşa Azərbaycan əskəri. Minnətdarıq bütün Azərbaycan ordusuna və bütün şəhidlərimizə minnətdarıq. Mən çox həyəcanlıyam bu dəqiqəm. Çünki bu xəbəri biz neçə ildir ki gözləyirdik. Ümumiyyətlə, bütün işğaldan azad olunan xəbərlərimizi səbirsizliklə gözləyirik ki o xəbəri məhz çatdıraq, duyuraq. Möhtəşəm hisslərdir və bütün şəhidlərimizə minnətdarıq. Bütün şəhid valideynlərinin qarşısında baş əyirik. 30 ildən sonra necə ki biz söylədik ki, Şuşa bir nəfəs qədər sənə yaxınıq və Azərbaycan əskərinin nəfəsi duyulur məhz o dədə-baba torpağımız olan Şuşada. Azərbaycan əskərinin ayağı dəyir məhz o torpaqlara və Azərbaycan bayrağı dalğalanır hal-hazırda Şuşada. Nə deyək, Allah sizi qorusun, cənab prezident, Allah səni qorusun Azərbaycan əskəri. Bu möhtəşəm hissləri, bu qələbəni bizə yaşatdığınız üçün minnətdarıq, var olun və Qarabağ Azərbaycandır, Şuşa bizimdir.